Sabah Qarabağ Universitetində ilk zəng çalınacaq, dərs başlayacaq. İki gün əvvəl Prezident İlham Əliyev Xankəndiyə səfəri zamanı Qarabağ Universitetinin binasının təmirdən sonra açılışını edərkən universitet rəhbərliyi, müəllim və tələbələrlə görüşdü. İşğaldan azad olunan Xankəndidə yeni yaradılan Qarabağ Universitetinin ilk tələbəsi olmaq sevinci ilə yanaşı Prezidentlə görüş bu tələbələrin həyatında əlamətdar hadisəyə çevrilib, onların Qarabağ Universitetinə və öz seçimləri ilə bağlı gələcəyə ümidlərini daha da artırıb. Tələbələr təəssüratlarını bizimlə bölüşüblər. Cənab Prezidentlə görüşümüz oldu. Bu görüşdə Cənab Prezident Qarabağ Universiteti, Qarabağın işğaldan azad olunması və onun gələcəyi ilə bağlı dəyərli fikirlər söylədi və biz öz növbəmizdə onun qarşısında bu mövzu ətrafında müəyyən nitqlər, çıxışlar etdik. Qarabağ Universitetində dünən tanış olduq. Çox yüksək şərait var və texniki cəhətdən hər şey hazırdır. Biz tələbələr olaraq da məzmun cəhətdən onu yeniləyəcəyik, daha çox yüksəklərə qaldıracağıq. Təbii ki, bu qürurverici bir hissdir ki, Qarabağ Universitetində ilk tələbəsi olaraq Cənab Prezident İlham Əliyevin qarşısına çıxış etdim. Həqiqətən də, yəni unudulmaz bir hadisə oldu mənim üçün. Bu bizim üçün həm həyəcanlı, həm də məsuliyyətli bir təcrübə oldu. Çox sevincli və qürurlu idik. Cənab Prezident bizimlə universitet barədə təəssüratlarını bölüşdü. Biz də orada çıxış elədik, öz fikirlərimizi bölüşdük Prezidentlə. Həmçinin yataqxana və universitetlə tanış olduq burada qaldığımız müddət ərzində. Və onu deyə bilərəm ki, burada yaradılan şərait bizim gözlədiklərimizdən daha mükəmməl oldu.